Hər birinizə salamlayıram, hörmətli izləyicilər. Bu video izahımız Güvən 2021 1-ci, 2-ci qruplar faiz nisbət tənasüb test B 40-dan 60-a qədər olan sualların izahını verəcəyəm. Deməli 40-dan 1-dən 40-a qədər olan sualların izahı kanalımda var, axtarıb tapa bilərsiniz. Yeni suallar 40-dan 60-a qədər olan suallar əlavə olunubdur. Başlayaq 41-ci sualla. 4 * 6 = k olduqda a ədədinin 4 6 k ədətlərlə düzm tənasiplərə bölünməsini alınan ədədlər uyğun olaraq k 6 4 ədətləri ilə tərs mütənasiplər istədilə bölünməsini alınan ədədlərə bərabərdir. Düzm tənasiplərə bölsək, baxın 4 x 6 x k. Tərs mütənasiplərə bölsək, a ədədini a / k a bölünsün 6, a bölünsün 4-dür. Bax, bunlar bir-birinə bərabərdir. Yəni burada a bölünsün k = 4x isə, a = 4kx. Bu da yeni şeyi verəcək bizə. E, bu ikisinin bərabərliyini götürək. 6x = a bölünsün 6. Buradan a = 36x. İkisini gəlin bərabərləşdirək. 4kx bərabər, = 36x. X-lər getdi. 4k = 36. k = 9. Doğru cavab oldu. 41 D bəndi. 42-ci sual. A ədədini 3 və 5 əslləri təsrif tənasibislərə ayırdıqda alınan ədətlərdən biri 30 olarsa, A-nın mümkün qiymətləri cəmini tapın. Gəlin bunu belə yazaq. x bölünsün 3 + x bölünsün 5 = a. 15-i ortaq məxrəc gətirsək, 15 də 8x = a. Mənə lazımdır A ədədini tapmaq. A = buradan olacaq deməli, ə, a = 8x bölünsün 15 şəklində yazmaq mümkündür. Bu bizim ədədimiz. Daha sonra bir ədədi tap tapaq, tutaq ki, 1/3 hissəsini tapmalıyam. Elə deyilmi? 8x bölünsün 15 vurulsun 1/3 hissəsi. Çünki bunun axı mən burdan x bir dəqiqə mən burdan x tapmalıyam. x tapsam 15-ə bölünsün 8x-i tapım. İndi mən 1/3 hissəsini tapmalıyam bu ədədin 8 vurulsun 1/3 bərabər nəçi olur deyir. 30 olsun, olsun 30. 30 olduysa baxın da bu şəkildə. 1/3 vurulsun x-in yerinə 15a vuraq. Belə 8 yazdım. Burada qaldı 2, a da bərabərdir 24 48 60 olduq. İndi ikinci dəfə 1/5 vuraq. 1/5 vurulsun 15a bölünsün 8 = 30. Burada qaldı 2, a da bərabərdir 40 90 bu şəkildə. 40 80 ada barabər 80. Ana ilə biləcəyim üçün qiymətlərin cəmi 48 + 80 = 128. Doğru cavab oldu. 42 C bəndi. 40-cı sual. Ata və ananın indiki yaşları uyğun olaraq 9 və 8 ədədləri ilə düzümdə nisib. Deməli, atanın indi yaşı ata 9x olsun. Ana da olsun 8x 9 və 8-də düzdür. 8 il əvvəlki yaşlar isə 8 il əvvəlki yaşlar isə 9x - 8-dir. Ananın da 8x - 8-dir. 6 və 7 ədədləri ilə tərs nisbətidir. Olmuşdusa tərs nisbət olubsa, ananın indiki yaşını tapın. Əgər burada atanın deyir, əvvəlki yaşları 6 və 7 ədədləri ilə tərs nisbətidirsə, onda baxın 9x 9x - 8-i 7-yə mi tənasüb olsun çünki kiçik-kiçik, böyük-böyük ilə mütənasib götürək. 9x - 8 birinci ata gəlir, düzdür? Bölünsün 7 bərabərdir 8x - 8 bölünsün 6. Bu şəkildə yaza bilərik. Çarpaz vursaq 54x - 48 = 56x - 56. 56. Kətirsək bir tərəfə 2x = deməli 8x = 4. x-i 4 tapdıq. Bizə soruşur Ananın indiki yaşını tapın. Ananın axı 8x yaşı var. 8 * 4 = 32. Doğru cavab oldu. 43 B bəndi. 44-cü sual. Bir-birini döndərən 3 dişli çarxın dişlərinin ümumi sayı 380-dir. Birinci çarx 2 dəfə dönəndə düzdür. İkinci çarx də 4 dəfə dönür. Yəni 2x = 4y o da bərabərdir. Eee indi baxaq. Üçüncü çarxsa 5 dəfə dönürsə. Üçüncü çarx da 5 dəfə dönür. Aha tax olsun 5z bilmirik. Sonra deyincə ən böyük çərxin dişlərinin sayını tapın. Və bunların nisbətləri 2 4 5 düzü 1 2-dir, 1 4-dür, 1 5-dir. Bunları əkör tapaq tez. Əkör nəçi olur? 2 4 5 bərabər 20 olar mı? Bəli, 20 olar. Deməli, bunların 20 olması üçün x bərabər olacaq 10k, y bərabər olacaqdı 5k. 20k bərabər olması. Z = 4k. İndi soruşur ki, ən böyük çarkın dişlərin sayını tapın. Ən böyük çarkın dişlərin sayı da, eee, deməli. Cəmi nə oldu? Boblar təcəmliyə dişlərin sayı 380 dəyilmi? 15 10 k-a gələk. 5k-a gələk. 4k bərabər 380. 19k bərabər 380. k = 20. k 20 isə Ən böyük soruşursa, onu vuralıq 20-yə. 10 vurulsa 20 bərabər 200. Doğru cavab oldu. 44 C bəndidir. Davam edək. Nöbətə 45 45-ci sual. Şi chatil. 500 içindən 46% ingilis dili. Gəlin baxaq. İngilis dilini bilənlər 500-ü vururam 46-ya, bölürəm 100-ə. Burda qaldı 5 bərabər 230 nəfər ingilis dili bilir. 68% alman dilini Alman dilini bilənlər 68 vurulsun. Deməli, 500, 568%-ni tapıram bölünsün 100. Bərabər 0.340 nəfər alman dilini bilir. 15 nəfər isə heç bir dil bilmir. 15 nəfər heç bir dil bilmirsə, cəmi 500-15 çıxır qaldı 485 nəfər. Cəmi dil bilənlərin sayı 485 nəfərdir. İndi baxın, bunlar cəmliyik. 340 üstə 230. Baxın niyə cəmliyik? Bu alman dili və olsun ingilis dili. İki nəfər hər ikisini bilir. İngilis dilini bilən 230dusa, yalnız ingilis dilini bilənlər 230 - x, alman dili bilənlər 340dsa, yalnız alman dili bilənlər 340 - x. Cəmləsəm 340 - x + x + 230 - x = cəmi dil bilənlərin sayı 485. Buradan 340 - x 230 gəlsə 570. 570 - x = 485. x = hər ikisini bilən soruşur. Sen düzdü. Aha, ikisi tapram. Üzürü 400 aha. Eee düz 485. Bizden faiz soruşlar. Nete faizdir her şey bildiğini bilir. Demek ki e, 5'den 4.85 çıksak 70 orada 15 burada 85 nefer. 85 nefer her iki şey dili bilir. Ve deyir ki bu nete faizdir. 85 bölünsün 500 vurulsun 100%. Burada qaldı 5 bərabər 17%. -i. Doğru cavab oldu 45 B bəndidir. Mən cavablara baxdım gördüm çox böyük rəqəm alıram 85. Cavablarda isə kiçik rəqəmlər. Sonra sualı oxuyuram ki, sual deyir neçə faiz? Yəni tapdığım cavabın hələ faizini soruşur, tapmış olduq. 46-cı sual. Sual 40-a 100 xərədə 3 hissəyə elə bölünmüşdür ki, birinci və ikinci hissələrin nisbəti 2/5, ikinci və üçüncü hissələrin nisbəti isə 15/7 kimidir. İkinci hissə ilə üçüncü hissə e, ilə üçüncü hissənin fərqini tapın. 100 xərədə təqşi x/y/z kimi hissəyə bölünmüşdür. Yəni təqşi x, y.verjüldə bunlar, z hissəyə bölünmüşdür. Və birinci və ikinci hissələrin nisbəti 2/5. Bax bu ikisinin nisbəti x-in y-yə olan nisbəti bərabər 2/5. 2-ci və 3-cü, yəni y-nin z-ə nisbəti bərabərdir 15/7-dir. Diqqətlə baxın, hər ikisində olan y-dir, düzdür? Və y-nin burada qarşısında 15 varsa, mən bu ifadənin hər tərəfin içə vururam. x-in y-ə olan nisbəti bərabər 6-nın 15-ə olan nisbəti. Düzdür? Burdan x = 2-ci hissə ilə 3-cü hissənin fərqi. Deməli mən burada 3-cü e, hissəni aldım. y/z = 15/7 kimi yazaq. A, indi baxın. X = 6k, y = 15k, z = bu da 7-dir. 7k. Bunları cəmləsəm 15k + 7k = 140. 21 28. 28k = 140. k-da bərabərdir 5. k 5dirsə, onda bizim birinci hissəmiz bax indi. 6 dəfə 5-in 30, 15-i vuraq 5-ə vuraanda 75, 7-ni 5-ə vuraanda 35. İkinci hissə ilə bizdən soruşur 3-cü hissənin fərqini. 2-ci hissəmiz 75 35. 75 - 35 = 40. Doğru cavab oldu. 46 C bəndidir. 47-ci sual. Satıcı alış qiyməti 80 manat olan malının satış qiymətindən 20% endirim etdi və gəlir 60% azaldı. Satıcı endirimdən əvvəl neçə manat gəlir əldə etməyi nəzərdə tuturdu? İndi gəlin baxaq. Burda necə eləməz? 80 manatdır. Ay, baxın, 80 manat ə, olan satışı 80 manatdır. Axı bu, bu biz bunu, belə deyək, maya qiymətini bilmirik. Maya dəyəri, yəni bu məhsulu hər hansı bir qiymətə alıb ki, 80 manata satır. Düzdür, satış 80 manatdır. Satış 80 manat. Və deyici, satış qiymətindən 20% endirim etdi. Yeni satış qiyməti oldu 80 vurulsun 80 100%-dən 20% çıxanda 80%, 80%-ni çat 80%, 80 satdırıb 64 manata satdı. Düzdür? 64 manata satdı və gəliri 60% azaldı. Əvvəlki gəliri bu satışı 80 manaya dəyərsizsə, əvvəlki gəliri bunun 80 - x idi. Və bu 80 - x indi e, yeni gəlir olacaq indi 64 - x. Düzdür? Gəlir. Çünki yeni satış qiymətindən maya dəyərini çıxıram. Və deyir gəlir deyir. Gör nə deyir? Gəlir deyir. 60% azaldı. Bax bu 60% azalıbdı. Bunu tapmaq istədik. Yəni 64080 - x. -x bizim 100% idisə, 64 -x də 60% azalıbsa artıq 40%dir. Gəlin burdan 80 -x-i tapaq. 80 -x bərabərdir, düzdür? 40-da 100 vurulsun 64 -x. Bax bunlar getdi, düzdür? 2 gəlin e, bunu 4-ə vuraq. 320 -4x bərabərdir. 640 - 12 tərəf-tərəfə keçisək bir tərəfə burada qaldı 6x bərabər elə 320 burda üzr istirəm alış qiyməti mən bunu niyə satış oxumuram alış qiyməti isə manatdır ev yox o məsələn də bu tiptə də həll etmiş olduq öyrənmiş oldu alış qiymətidir alış qiymətindən də maya dəyəri maya dəyəri 80 manatdır satış qiymətini bilirimi bilmir xdir bunun gəliri nə qədərdir gəlir x minus 80 manatdır düzdür sonra bu satış qiymətini baxın deyir ki 20% endirdi yəni 0.8x-sə satdı və gəliri 60% azaldı yeni gəliri artıq Bağ, gəlir bir bərabər olacaqdır. Bir yazaq da. da 0.8x - 80. Yəni x - 80 100%dirsə 0.8x - 80 60% alıbsa 40%. Burdan sıfırlar getdi. Çarpaz vursaq 80x - 800 = deməli 4x - 320. Burdan bir tərəfə keçirsək Ona görə 800x -80 da dörsə səçiziks. Aha. Bir tərəfə keçsək 4x = 480, x də bərabərdir 120. Deməli, əvvəldə bunu satmaqı düşünürdü 120 manatla, 80 manatla alıb 120 manat satmaqı düşünürdü. Neçə manat gəlir əldə etməyə soruşur? 120 - 80 = 40 manat. Doğru cavab oldu B bəndi. Davam edək növbətə 48-ci sual ilə. Sual 48 a, n x y z rəqəmləri tərtib tərs nisbətlə bölünməsin alınan ədəd 4:6:9 nisbətində olarsa, x y z nisbətini tapın. Yerlər dəyişdir. 9 6 4-ü gəlin baxaq görək niyə belə oldu. Bir dənə ədəd deyək. Məsəl üçün, məsələn hər hansı bir 30-da d olsun. X y rəqəmləri ədədləri tərtib tərs nisbətləri bölüb 1/x + 1/y + 1/z. Bu belə. Düzdür. Alınan ədədlər 4:6:9 nisbətindədir. Yəni bunun Baxın 1/x-in 1/y-ola nisbəti 4/6dısə, onda e x-in y-nin x-ola nisbəti 6/4 kimi olacaq. Ona görə də baxın 6/4 kimi doğru cavab olur burada 48 E variantı. Yəni. Bunu yazmağa, həll etməyə ehtiyac yoxdur. 49-cu suala baxaq. Əli marşın 60%-nə aylıq xərcləri üçün istifadə etdi. Marşidin 25 faizdə də Əliyin marşı neçə faizini aylıq xərclər üçün istifadə edir? Tutaq ki, bu Əli 100 manat maaş alır, 60 manatını aylıq xərclər. Düzdür? 25% artsa 125 manat oldu Əlinin marşı və neçə faizini 60 125-in neçə faizidə olduğunu tapaq. 60-ı bölək 125-ə vuraq 100-ə. 25-ə ixtisar getsə burada qaldı 5, burada qaldı 4. Düzdür? Burada qaldı 12. 12-ni 4-ə vuranda artıq 48 faizini. Doğru cavab oldu 49 C bəndi. 1-ci sual. X y kvadratı düzmütənasıbidir. X = k vurusu y kvadratı. X = 3-də 3 olur. Yəni 3 = k vurusu y kvadratı 9. K da bərabər olacaqdı 1/3. Deməli bir düsturumuz x = 1/3 y kvadratıdır. İndi deyicək x-in hansı qiymətində y 6 olar? Y-in yerinə 6 yazsam mən x = 1/3 vurusu 6-nın kvadratı 36-da bərabər 12. Doğru cavab oldu. 50-ci bənddir. 51-ci sual, sual 51. a/b = b/c = c/d = 3/2 olarsa. a+d cəminin də, -də cəmin 70-ə bərabər olduğunu bizə verir. İndi baxın, yazıram a/b = b/c = c/d = 3/2. O da bərabər, bərabər hələsa bir k-ya bərabər edə biləram. Yəni k-ya -yə bərabər etməmişdən qabaq a = a = b = c, o da = 2k. Düzdür. Sonra burada b=c=d=5k yazanda artıq bərabərlik bir-birinə ödəmir. Ayıra yazıram. A-nın B-yə olan nisbəti bərabərdir 3dür ha, bu 5 deyil. 3/2-dirsə onda a 3a bərabərdir 2b-yə. Daha sonra b-nin c-yə olan nisbəti bərabərdir c 3/2-dirsə burdan alıram ki 3b = 2c. Və bir də C-nin D-yə olan nisbəti bərabər 3/2-dirsə, burdan alıram ki 3C = 2D. A A və D-ni verib mənə, düzdür? 3A = İndi bax burdan mən gətirib əvəz edə bilərəm. Necə əvəz edə bilərəm? Burda 3A = 2B-dirsə, A-nı tapıram. B-ni tapıram daha doğrusu. B = 3A/2. Gətirib burda yerinə yazıram. 3 * 3A/2 = 2C. C-ni tapıram indi mən. Burdan C də bərabərdir 9a/4 sin tapdım. Bu da mənə b-nin qiyməti. Gətirib sin tapdığın qiyməti burada yerinə yazıram. 3 vurulsun 9a/4 = 2d. A-n d ilə əvəz etdimmi? Etdim. İndi buradan 27a = 4 dəfə 2n 8d. a = 8k olsun buradan. d = 27k olsun. Bunların təmini 8k / 27k = 70-ə bərabər olduğunu verib, düzdür? 35k = 70, k = 2. k2-dirsə, bizdən b+c cəmini soruşur. Ağır k2-dirsə, a = olacaq 16, d = 54. A16-da mən b-ni tapıram. 3 * 16 / 2 = 24, düzdür? b+c 24 də gələk. c-ni də 9 * a-nın yerinə yazıram 16 / 4 = 4, o da bərabər 36. 24 + 36 = 60. 51 doğru cavab oldu, d bəndidir. Əli ikinci sual. A və B natural ədədləri üçün A bölünsün 2 bərabərdir 6 bölək B. Olarsa A-nın üçün qiymətlər cəminin tapın. A və B natural deyə də 12-yə bərabərdir. A-nın üçün qiymətlər sayı 1 ola bilər. Bir dəfə, bir dəfə 2-nin, 2 dəfə 6-nın, 3 dəfə 4-ün, 4 dəfə 3-ün, 6 dəfə 2-nin, 12 dəfə 1-in. 1 2 3 4 5 6. Bax bular nə, nə qədər oldu? 1 2 3 4 5 6. Doğru cavab oldu 52 D bəndi. 53-cü sual. 20 faiz gəlirlə satılmalı olan mal satış qiymətindən 6 manat ucuz faiz, ucuz satılarsa. Bu, e, tutaq ki, maya dəyəri x olsun, düzdür? Maya dəyəri x. Və 20 faiz gəlinlə satılmalıdır. Yəni satış qiyməti olacaq artıq 1.2x, 20 faiz gəlinlə. Daha sonra deyir ki, satış qiymətinin 6 manat ucuz satıldı. Yəni 1.2x-imiz 6 manat satıldı. 10% artıq zərər olundu. Yəni maya dəyərinin 10%, yəni bax bu artıq belə deyək də 10% zərər eddilər. O deməkdir ki, bax 0.9x-ə gəlir düşür bu. Çünki maya qiyməti e, belə deyək də 2 manatça bu hətta aldığı qiymətdən də az satılır. Bu zaman biz bunları bərabərləşdirək ki, yəni artıq satış qiyməti zərər də hesablaşdırıq bir-birinə bərabərdir və bir tərəfə keçəndə 0.3x = 6x də bərabər 20. Nə soruşur? Mənim alış qiymətli zəmanət 20 manatdır. Doğru cavab orada 53-cü bənddir. 43-cü sual. 3 dəftər, 5 qələm, 8 karandaşın qiyməti eynidir. 9 dəftər və 15 qələmə birlikdə ödənilən pula neçə karandaş almaq olar? 9 dəftər. Baxın, 3 dəftər bərabərdir 5 qələm və ya da bərabər 8 karandaş bu şəkildə yaza bilərik. 9 dənə dəftər bir də 15 qələm. 15 qələmə indi məni biz bunu neçəyə vurubdu bunu? 3-ə vurub da hər tərəf elə deyil. Mən də bunu 3-ə vursam 24 edərmi? Edər. Necə? Edər. Bəs bizdə nə soruşur? Birlikdə ödənilən pula. Birlikdə ödənilən pul. Bu birlikdə ödənilən pul deyirəm. İkisi bir yerdə 9 + 15 ə, belə deyək. 9 + 15 nə, nə qədər eləyir? E, yəni belə deyək də, əslində bu 24 etməli deyilmi? Çavran da 24. Təhrikdə əgər 9 qalmasa 24 qalanda ça ola bilər və ya 15 qalmasa yenə 24 qalma ola bilər. 24 + 21 = 48. Bunu çaşmayın. Doğru cavab olur 54C bəndi. 55. A faizi məhludakı suyun 25%-ni buxarlandırdıqda 25%-li məhlul alınır. A-n tapın. Bu da maraqlı məsələdir. A faizi məhludakı suyun məhlulumuz olsun 100. Düzdür. A tuzumuz olsun onda A. Düzdür. İndiçi 25 suyun 25% buharlandıqda, suyun 25% buxarlanırsa, su nə qədərdir? E, ümumiyyətlə su belə deyək 100 - A-dır. 25% buxarlandısa, yəni dörddə biri getdi, dörddə üçü qaldı. 100 - A dörddə üç. Bax belə. Bu da su qaldı. Su qaldı. Və A-n tapın. İndi baxın, duz dəyişmədi. Suyumuz dörddə üç vurulsun 100 - A, üçə görə A bu şəkildə vursun 100% bərabərdir 25% məlum. Burada qaldı 4. Çarpaz vursaq 4a bərabər 4a təkməxərc gətirsəm 300 - 3a + 4a + a, -a, a bərabər bizə. 16a qaldı buradan. Bir tərəfə keçəndə 15a bərabər 300. a da bərabər 20. Bizdən nə soruşur? a-nı tapın. Doğru cavab oldu 55-dir bəndi. 56-cı sual. Sual 56. Satız malın qiymətini neçə dəfə artırmalıdır ki, 20% endirim etdikdən sonra 20% gəlir əldə etsin. Tutaq ki, malın qiyməti 100 manat olsun. Malın qiyməti 100 manat. Düzdür? Neçə dəfə artırmalıdır? Artırdı oldu 100 * x oldu dəfə deyir, dəfə. 20% endirim etdi artıq yeni qiyməti. 20% endirim etsə 100x vurulsun 80 bölünsün 100. Malın yeni qiyməti oldu 80x yeni qiymət. Və deyir ki, gəlir deyir 20% gəlir aldı eləsən. Yəni belə deyək, normalda bunun gəliri 100 x idi, -si, düzdürmü alın qiyməti. Əslində düşünürəm ki, bu tip məsellərə bizə həm malın maya qiyməti, yəni alış qiyməti, həm də satış qiyməti lazımdır. İndi gəlin baxaq. E, burada necə edə bilərik? Burada malın qiyməti olsun. Bilirəm. 56-cı sualda video kəsildi. Yenidən davam etməyə məcburiyyətə qaldım. Satdığım malın qiymətinin isə fə artmalıdır, çünki 20% endirim etdikdən sonra 20% gəlir əldə etsin. Deməli, əgər bu satdığım malın qiyməti 100 isə, 20% endirim etdikdən sonra gəliri 20% artarsa olsun 120 və e, belə deyək 100 vurulsun. Malın qiyməti 100 manat olsun. Əvvəlcə malın qiymətini 100 manat götürək. Sonra bunun üstündə gedək. Məumum qiyməti 100 manat. Sonra deyək indi baxın deyə 20% endirim etdi. Deməli 100 200 100 vurulsun x minus 100 x vurulsun 20 bölünsün 100 bərabər 20 faiz gəlir. 100 + 20 120 birbaşa yazdım. Gəlin burdan həll edək. Hər tərəfə 100-ə vursaq bunlar getdi. 100x - 20x bizə 80x verdi. 80x = 120x təbəqər 1.5. Doğru cavab oldu. 56 deyə bəndi. Tamam idi 57-ci sual. Satçı müəyyənə qədər qarpozu 20% xeyirə satmağı düşünür. Qarpozu satıb bitirdikdən sonra nasaz olan tərəzinin qar qar tərəzinin qarpozun ağırlığını 15% qədər daha yüngül göstədiyi məlum olur. Satçının bu ticarətinin nəticəsi necə olar? Baxın, tutaq ki, 100 100, 100 e, belə deyək 120% xeyir olsun. 120% 20% xeyir 100 + 20 = 120 deməkdir. 15% qədər. Yəni 100 - İ 115%-nə qədər deyilir, elə 115-dir. Bu da olsun x. 115-dən də bir baş neçə qalır? E, mən bunu 85 yaza bilərəm bir başa. x-də bərabər sıfırlar getdi. 10x = 85 / 12. 10x = x = 85 * 12 / 10. 5-ə ixtisar gedir. Burada qaldı 2, burada qaldı 17, burada qaldı 6. 17-ni 6-ya vuranda 17-ni 6-ya vuranda qalır 102. 100 kö deməkdir ki, 100%-dən 100 böyük olduğu üçün bərabər 2% xeyirlə. Yəni 2% qazancı var artıq bu satıcının. 57 doğru cavab oldu D bəndi. 58-ci sual. Sual 58. Davam edək. 3 maşını Üçün yarısını boşaltdı və kütləsi 20% azaldı. Qalan üçün kütləsi 1.4 ton, ton olarsa maşının yük sürtəsini tapın. Yük maşının üçün ya bu sual elə bil əvvəldə var idi. Bir dəqiqə baxın. Bəli var. Sual baxdım. Deməli 32-ci sualdam o, 32-ci sual. Kim tam eyni deyil. Sadəcə bu da n tipdə olan məsələdir. E, i̇ndi üçün bir var, maşının kütləsi, bir də var üçün kütləsi. Gəlin indi ona baxaq. Tutaq ki maşının kütləsi olsun. Maşının kütləsi öz kütləsi yüksüz kütləsi x. Yükün kütləsi olsun y, düzdür? Yükün yarısını boşaltdısa, deməli kütləsi deyir 20% azaldı. İndi baxın, kütləsi 20% azalıbsa, maşının kütləsi stəcələk yükün yarısı, yarısını boşaltdı, yarısı qaldı. Bərabərdir. Əvvəlcə yəni x+y qalmışdısa, x+y cəmi belə deyək, ta. Kütləsi idisə, indi 20% azalıbsa, indi onu fikirləşməliyik. 20% azaldı. Yəni baxın, x + y / 2 x + y-dan başlayıq. Bu 100%dirsə, x + y / 2 bərabərdir. Əgər 20% azalıbsa, qaldı neçə? 80%. Burdan x + y-ni tapsam, x + y = 8də 0lar getdi. 8də deməli 10 vurulsun x + y / 2 bu şəkildə Burda 8x + 8y = 10x + 5y. Bir tərəfə keçsəndə 3x = 3y. Bu şəkildə tapdım. Onda deyir ki, qalan üçün kütləsi 1.4 ton olarsa, bura qədər gəldik. Yəni x = 3k-dır, y = 2k-dır. Məsələdə deyir ki, qalan yükün kütləsi, yəni ümmi kütlə deyil, qalan yükün kütləsi 1.4 ton, yəni qalan yük nə qədər olmuşdu? y/2-dən burada söhbət gedir ən yəni, y/2 qalıbdı bərabər 1.4 y bərabər 2.8 indi baxın e, diqqətlə baxın y 2.8 isə mən burada k-nı tapa bilərəm 2.8 bərabər 2 vurulsun k k də bərabər 1.4 k-nı 4-sə məndən axı x-in soruşur maşının yüklü Yüksüz kütləsi kisdir. Bunu soruşur. Onda x barabərdir 2 vurulsun k. 1.1 2 vurulsun k neçə? 3 vur k. 3 vurulsun 1.4 bərabər 2. 4.2. Doğru cavab oldu 58 B bənd. Davam edək. Növbəti 60-cı sual. 1 minni döndərən 3 dişli çarxın ümumi dişlərinin sayı 310dur. 1-ci dişli çarxın dişlərinin sayı 150dir. Deməli 2-ci və 3-cü dişli çarxın dişlərinin cəmi 310 olacaqdı - 150 = 160. Bu şəkildə Daha sonra, yəni, aha, daha sonra də ikinci dişli sağ 3 dəfə dönəndə, üçüncü dişli dişli sağ 5 dəfə dönərsə, birinci dişli sağ ne dəfə dönəcək? Deməli, baxın, Ə mən bu 3/5 nisbətindədirsə 5 k-ya bərabərdirsə ə çox lazım deyil. 160 k = 20. k = 20-ni səhv. Deməli 1 e, yadda saxlayın kəmşə çarxlardan e, belə deyək də 5 dəfə daha çox dönən daha kiçik e, belə deyək də daha kiçik e, belə diş olur. 3/5-ə e, bax bu birinci çarx x qədər dönür. İkinci çarx nə qədər dönür? İkinci çarx 4 üç dəfə, üçüncü çarx nə qədər dönür? 5 dəfə dönür. Deməli 5 dəfə dönüb deyə deməli bunun ən az dişi var. 63-ü vurdum, 5-i vurdum 20-yə 100, bəli, cəmi 160 oldu. Düzü cəmi 160 oldu. Burda da, burda da, indi diqqətlə baxın, x idi. Bunu bir, bir dənə dişi, dişlərinin sayı bilinmir, 150-dir. Bunu da 150 yazanda -di. nə diqqətlə fikir verin. Nəyə fikir verin? 100-ü 5-ə böləndə 20, 63-ü böləndə 20. Oldumu? Ödəyirmi? Bəli. Daha sonra diqqətlə baxın, 150-ni çəbərəndə neçə qalıbdı? 50 qalıbdı. Düzdür. İndi burada mən də x-in yerində 2 olmalıdır. 100-ü elə bir 100-ü x-ə böləndə 50 qalmalıdır. x = 2. Deməli, birinci sətir 2 dəfə dönəcəkdi. Doğru cavab oldu ki, bu şəkildə həll etdik. Bu qədər. Diqqətinizə görə sağ olun.